Keçin yoldaşlar, keçin. Oturun, xoş geldiniz aramıza. Gülşat, meşənin döyüşçüləri sənin əmrində olacaq. Ordunun başında sən olacaqsan. Bu torpaq üçün ölənlər çox olub. Mən onların qanını yerdə qoymayacağam. Alp, kölgələrdə baş verən hər şeyi sən biləcəksən. Meşəyə qarşı qurula hər plan sənə çatacaq. Kəşfiyyat rəhbəri sən olacaqsan. Görünməyən düşmən ən təhlükəli olandır. Mən onları taparam. Meşəmizə xidmət etməkdən qürur duyaram. Doğru. Düşmənlə və digər xarici əlaqələrlə danışmaq lazım olanda sən uçacaqsan. Xarici əlaqələr rəhbəri sən olacaqsan. Uzaqdan baxanda yol daha aydın görünür. Meşəmizə xidmət etməkdən qürur duyaram. Bilge ata, ağsaqqalların səsi sənin üzərindən keçəcək. Ağsaqqallar Şurasının rəhbəri sən olacaqsan. Köhnə sözlər bəzən yeni müharibələri dayandırar. Meşəmizə xidmət etməkdən qürur duyaram. Tarkan, meşə ac qalarsa heç bir döyüş qazanılmaz. Meşənin qida və su ehtiyatları rəhbəri sən olacaqsan. Aclıq qılıncdan daha təhlükəlidir. Meşəmizə xidmət etməkdən qürur duyuram. Eltay,